izleyiciler ülkedeki meseleni hala araştırır. Demek ki, bize beraber yanlış bucak verilir. Hündürlük məlum göstermişim. Oturacağın uzunluğunun yan tarafını sifatı verilir göstermişim. Daxilə çəkilən çevrənin radiusu budur. Bizdən daxilə çəkilən çevrənin radiusunu tapmaq tələb olunur. Keçək dərhal hazır. Bərabər yəni üçüncə olduğuna görə bunlar da bərabərdir. Buranı dörd yəni belə şəkildə göstərərəm. İki kız, iki kız yan tərəfə yazaram. Üç kız, üç kız. Burada 20 yəni uzunluğu 20 ilə sonra daxilə çəkilən çevrənin radiusu düsturunu məlumatınız olmalıdır. P bölü 2 vurulsun R və yaxud perimetrin yarısı vurulsun R. S-i tapmaq buradan kolaydır. Bərabər yəni üç bucaqda oturacağın yarısını buraya vursaq S-i tapmış olarak. 2 kız bura 20. Gətirək bunu hamısının yerinə qoyaq. S-in yerinə yazarak 42 kız beraberdir. Tərəflər 3-2 kız 3-2 kız 104-2 kız 3 bucağın tərəfləri məxrişdə 2 vurulsun R 42 kız beraberdir. Yani burada 5-2 kız vurulsun R. Hər tərəfində 5-2 kız sayılırsak beləliklə daxilə çəkilən çevrənin radiusu 8 cm. Biz öz işimizin üzərində nöqtəsindən gəlmişik.